9. fəsil. Martinidin dəniz səfərindən qayıdıb bir aşiq səbirsizliyi ilə tələsik Kaliforniyaya çatmaq istəyirdi. O 8 ay bundan əvvəl var yoxunu xərcləyib Salomon adalarının naməlum bir yerində bastırılmış xəzinəni axtarmağa gedən gəmiyə işə girmişdi. Uzun və əbəs axtarışlardan sonra bu təşəbbüsün baş tutmadığı etiraf edilmişdi. Avstraliyada gəminin heyəti ilə haqq-hesab çürüdülmüş, Martin isə San Francisco-ya gedən gəmiyə dərhal işə girmişdi. Bu 8 ayda o, quruda daha çox qalmaq üçün nəinki yalnız lazımınca pul qazanmış, həm də bundan əlavə həmişə vaxt tapa bildiyi məşğəllərində xeyli irəliləmişdi. Martinin iti ağlı vardı. Bir də ki, fitri tərslik və Rufa olan məhəbbəti də ona kömək edirdi. O, Rufdan aldığı qrammatika dərsliyini bir neçə dəfə dərindən öyrənmiş və nəhayət predmeti əsaslı surətdə qavramışdı. O, indi matrosların danışığındakı yanlışlıqları sezir, sözləri tələffüz edərkən və cümlə qurarkən onların buraxdıqları səhvləri ürəyində düzəldirdi. Martin sevinclə sezirdi ki, qulağı sözə çox həssas olmuş və özündə xüsusi olaraq qrammatikanı duyma qabiliyyəti yaranmışdı. Adət etmədiyindən bəzən özü də çaşıb qeyri-ixtiyari olaraq yanlış ifadələr işlətdiyinə baxmayaraq, danışıq dilindəki hər cür nöqsan, saxta bir akkord kimi ona pis təsir edirdi. Görünür, ifadə nöqsanlarından bir dəfəlik yaxasını qurtarmaq üçün Martinə vaxt lazımdı. O, qrammatikanı axıra çıxıb lüğətdən yapışdı və öz söz ehtiyatına gündə 20 söz əlavə etməyi bir qanun kimi qəbul etdi. Bu, çox da asan bir iş deyildi. O, növbədə və ya sükan arxasında durarkən, öyrəndiyi sözləri təkrar edir və onları əməlli başlı dürüst tələffüz etməyə çalışırdı. O, Rufun bütün nəsihətlərini xatırlayır və aradan bir az keçmiş görürdü ki, ingiliscə zabitlərin özlərindən də, bütün bu maceraya pul qoyan, kayutlarda oturmuş centilmenlərdən də daha təmiz və dürüst danışmağa başlamışdı. Oğlan, təbii ki, buna təəccüb edirdi. O, balıqlarınki kimi ifadəsiz gözləri olan Norveçli kapitanda təsadüf olaraq Şekspirin külliyyatını gördü. Təbii ki, kapitan bu əsərləri bir dəfə də olsun varaqlamamışdı. Martin isə kapitanın alt paltarlarını yumağa razılıq verib, həmin qiymətli kitablardan istifadə etməyə icazə aldı. O, faciələrin xüsusilə xoşuna gələn ayrı-ayrı parçalarını asanlıqla yadında saxlayırdı. Və bir müddət Şekspirə o qədər valeh olmuşdu ki, bütün aləmi Yelizaveta teatrı obrazlarında və formalarında təsəvvür edir, fikirləri isə özü-özlüyündə qafiyyəsiz şeir məcrasına düşürdü. Bu, Martinin eşidib qavramaq qabiliyyəti üçün faydalı bir məşq olmuş və onun danışığına bir çox köhnəlmiş, az-az işlənən ifadələr gətirdiyinə baxmayaraq, ona ingilis dilinin nəcibliyinə qiymət verməyi öyrətmişdi. Martin bu 8 ayı səmərəli keçirmişdi. O, öz söz və fikir ehtiyatını daha da zənginləşdirmiş, özünə isə daha yaxşı bələd olmuşdu. O, bir tərəfdən fağır-fağır öz nadanlığını başa düşüb etiraf edir, digər tərəfdən isə özündə böyük qüvvələr duyurdu. O, özü ilə yoldaşları arasındakı fərqi görür, anlayırdı ki, bu fərq nailiyyətlərdən daha çox qarşıdakı imkanlardadır. Onun gördüyü işi yoldaşları da görə bilərdi, lakin nə isə daxili bir hiss ona deyirdi ki, o daha çox şeyə qadirdi. O dünyanın gözəlliyini son dərəcə iti bir həssaslıqla qavrayır və istəyirdi ki, özü ilə birlikdə Ruf da bu gözəlliyi seyr edib həzz alsın. O, Rufa sakit okeanın əzəmətini təsvir etməyi qət etdi. Bu fikir Martinin qəlbində coşqun bir yaradıcılıq arzusu doğurdu. O, dünyanın gözəlliyini təkcə Rufa bildirməklə kifayətlənmək istəmədi. Buna görə də birdən-birə ağlına parlaq bir fikir gəldi. Əsər yazacaqdı. O, elə adamlardan biri olacaqdı ki, dünyaya o adamların gözləri ilə baxır, qulaqları ilə eşidir, qəlbləri ilə duyur. O, Şekspir kimi hər şey, şiirdə, nəsirdə, romanda, oçirkdə, piyesdə yazacaqdı. Əsl kariyera budur. Bundan əlavə, bu yol birbaşa Rufun qəlbinə gedir. Axı, ədiblər dünyanın nəhəngləridirlər. İldə 30 min dollar gəliri olan və istəsəydi, Ali Məhkəmənin üzvülüyünə keçə bilən Mr. Bitler hara, bu nəhənglər hara? Başında təzəcə doğmuş bu fikir Martinin bütün varlığına hakim kəsildi
Və o, San Francisco'ya dönərkən bütün yolu sanki yuxuda keçdi. O, öz qüvvəsini anladığından və hər şeyə qadir olduğunu duyduğundan xumar olmuşdu. Dünya adlanan böyük okeanın qulaq cingildədən yalqızlığı içərisində hadisələr perspektiv kəsb etmişdi. O, ilk dəfə olaraq Rufu da, onun içərisində yaşadığı mühiti də aydınca gördü. Bu mühit onun üçün hiss edilən, konkret bir formaya büründü. O, həmin mühiti sanki əlində tutar, dörd bir yana çevirib nəzərdən keçirə bilərdi. Bu mühitdə bir çox şeylər anlaşılmaz və dumanlı idi. Lakin Martin təfərrüata yox, ümumi bütöv mənzərəyə baxır və eyni zamanda bütün bunları ələ keçirmək üsulunu görürdü. Yazmaq. Bu fikir atəş kimi onu yandırıb yaxırdı. O, evə qayıtdıqdan sonra dərhal yazmağa başlayacaqdı. Hər şeydən əvvəl dəfini axtaranların səfərini təsvir edəcəkdi. Sonra hekayəsini. Rufa bu barədə bir söz demədən San Fransiskoda çıxan jurnallardan birinə göndərəcək. Qız isə onun adını mətbuat səhifələrində gördükdə həm heyrət edəcək, həm də sevinəcəkdi. O, eyni zamanda həm yaza, həm də oxuyub öyrənə bilər. Axı, bir gecə gündüzdə 24 saat vaxt vardı. O, yenilməzdi, çünki çalışmağı bacarır. Buna görə də bütün qalalar onun önündə dayana bilməyərək uçub dağılır. O, daha adi bir matros sifəti ilə dənizlərdə üzməli olmayacaqdı. O, birdən özünə gəmi aldığını gözləri qarşısına gətirdi. Axı, öz şəxsi gəmiləri olan yazçılar var. O, özünü cılovlayaraq düşünürdü. Əlbəttə, müvəffəqiyyət dərhal əldə edilmir. Oxuyub öyrənməyini davam etdirmək üçün ilk vaxtlar öz yazıları ilə heç olmazsa kifayət qədər pul qazansa, bu da pis deyil. Gələcəkdə isə bir qədər vaxt çox, qeyri-müəyyən bir vaxt keçdikdən, Martin təlimi başa vurduqdan və hazırlaşdıqdan sonra böyük əsərlər yazacaq, adı da dildən dilə düşəcəkdi. Lakin bundan da vacib, ən vacib şeylərdən intihasız dərəcədə vacib odur ki, yalnız o zaman nəhayət Rufa layiq olacaqdı. Şöhrət yaxşı şeydi, lakin Martin bu xəyalları öz ürəyində şöhrət xatirinə yox, Rufun xatirinə bəsləyib yaşadırdı. O, şöhrət axtaran deyildi, yalnız məhəbbətdən dəli divanə olmuş bir gəncdi. Martin cibi dolu pul, Oakland-ə qayıdıb, yenə Bernard Hinkinbottom'un evindəki daxmasına çəkildi və işə başladı. O, səfərdən qayıtdığını Rufa xəbər vermədi. Yalnız dəfini axtaranlar haqqında o çirkini yazıb qurtardıqdan sonra qızın yanına getməyi qət etdi. Varlığını bürüyən yaradıcılıq həyəcanı bu möhlətə dözməkdə ona kömək edirdi. Bundan əlavə Martinin yazdığı hər bir cümlə qızı ona daha da yaxınlaşdırırdı. O, o çirkinin həcmini bilmirdi. Lakin San Francisco icmalçısına bazar günü buraxılan əlavədə çap olunmuş iki səhifəlik o çirkdəki sözləri saydı və bunu əldə əsas götürməyi qərara verdi. Martin ara vermədən işləyərək 3 günün içərisində o çirkini qurtardı. Sonra asan olsun deyə iri-iri hərflərlə diqqət edə-edə onun üzünü köçürdü və elə işin bu yerində birdən-birə kitabxanadan aldığı ədəbiyyat dərsliyindən öyrəndi ki, sən demə, dünyada abzaslar və dırnaqlar da varmış. Oysa bunu heç ağlına da gətirməmişdi. Martin elə həmin saat oturub, daima dərsliyə baxa-baxa o çirkin üzünü yenidən köçürməyə başladı. Və bir günün içərisində inşa yazı haqqında o qədər məlumat aldı ki, adi məktəbli onu bir ildə də ala bilməzdi. O, ikinci dəfə o çirkin üzünü köçürtdükdən və əl yazmasını ehtiyatla lülələdikdən sonra qəfildən bir qəzetdə yeni başlayan müəlliflər üçün qaydalar oxudu. Həmin qaydalarda deyilirdi ki, əl yazmasını lülələmək olmaz və varağın yalnız bir kənarında yazmaq lazımdır. O, hər iki qaydanı pozmuşdu, lakin daha bir xəbərdə oxuyub öyrəndi ki, ən yaxşı jurnallarda kiçik bir sütuna görə 10 dollar verirlər. Martin üçüncü dəfə əl yazmasının üzünü köçürərkən, hey 10 sütunu 10 dollara vurur və bununla da özünə təsəlli verirdi. Hər dəfə eyni nəticə 100 dollar alınırdı və buna görə də Martin qət etdi ki, bu matros xidmətindən qat-qat faydalı işdi. Əgər o dalbadal 2 dəfə çaşmasaydı, hekayə 3 günün içərisində hazır olardı. 3 gündə 100 dollar.
Bu qədər pul qazanmaq üçün Martin gərək 3 ay dənizləri gəzib dolaşaydı. Əgər yaza bildiyin halda ağır əziyyətli matros işinə dözürsənsə, deməli səfihsən. Lakin Martinin gözündə pulun bir o qədər də qiyməti yoxdur. Pulun üstünlüyü yalnız onda idi ki, boş vaxtı olurdu. Abırlı bir kostyum almağa imkan tapırdı. Bütün bunlar isə küllə halında götürüldükdə Martini, onun həyatını alt üst edib, bu həyatı ilham qaynağına çevirən boylu buxundu solğun qıza yaxınlaşdırmalı idi. Martin əl yazmasını iri bir zərfə qoydu. Zərfin ağzını bağladı və San Francisco icmalçısının redaktoruna göndərdi. Ona elə gəlirdi ki, redaksiyaya göndərilən bütün yazılar dərhal nəşr edilir. Buna görə də o çirki cümə günü göndərdiyindən onun bazar günü çıxacağını gözləyirdi. Özünün qayıtması barədə Rufa bu şəkildə xəbər çatdırmaq daha xoş olar. O, elə bu bazar günü Rufun yanına gedəcək. Bununla belə onun başına daha yeni bir fikir gəlmişdi. Oğlan uşaqları üçün macera səpkisində hekayə yazıb, gəncliyin yol yoldaşı həftəliyinə göndərmək istədi. Həm də bu fikir Martinə son dərəcə əlverişli, doğru, ağıllı və eyni zamanda böyük iddiadan xali bir fikir kimi göründü. O, qiraətxanaya getdi və gəncliyin yol yoldaşının bir neçə komplektini gözdən keçirdi. Məlum oldu ki, bu həftəlikdə böyük hekayə və povestlər hissə-hissə nəşr olunur. Hər hissə təqribən 3000 sözdən ibarət olur. Hər povest 5, hətta bəziləri isə dalbadal 7 nömrədə nəşr edilir. Martin də bu mülahizələri əldə əsas götürməyi qət etdi. Bir dəfə Martin balina ovlayan gəmidə Arktikaya səfər edirdi. Səfər 3 il davam etməli idi. Lakin yarım ildən sonra qurtardı. Çünki gəmi fəlakətə uğramışdı. Martin də qızğın xəyal olduğuna baxmayaraq, ürəyində həqiqətə böyük eşq bəsləyirdi və buna görə də yalnız bildiyi şeylərdən yazmaq istəyirdi. O, balinovunu çox gözəl bilirdi və faktik materiallara əsaslanaraq hekayəsini iki yeniyetmə oğlan uşağının uydurulmuş sərgüzəşlərindən başlamağı qərar aldı. Bu, çətin deyildi. Martin cümə ertəsi axşam 3000 sözdən ibarət olan birinci hissəni yazıb qurtarmış, bununla da cimə böyük keyf vermiş və Mr. Hengenbotamın ailədə peyda olmuş cızmaqaraçı haqqında məsxərə ilə danışıb söz atmasına səbəb olmuşdu. Martin susur və yalnız məmnuniyyətlə düşünürdü ki, yeznəsi icmalçının bazar günü nömrəsini açıb dəfini axtaranlar o çirkini oxuyanda heyrətə gələcəkdi. O, bazar günü səhər tezdən qəzeti götürmək üçün baş qapıya özü düşüb getdi. O, nömrəni bir neçə dəfə diqqətlə nəzərdən keçirdi, sonra büküb yerinə qoydu. Ürəyində sevinirdi ki, özünün ilk yazıçılıq təşəbbüsü haqqında kimsəyə bir söz deməmişdi. Aradan biraz keçdikdən sonra fikirləşib bu qərara gəldi ki, hekayənin mətbuatda çıxması günü barədə səhvə yol vermişdi. Bundan əlavə, onun o çirkində aktual heç bir şey yoxdur və ehtimal ki, redaktor əvvəlcə ona öz mülahizələrini yazmaq qərarına gəlmişdi. Səhər yeməyindən sonra yenə povestlə məşğul oldu. Lüğətə və ya ədəbiyyat dərsliyinə nəzər salmaq üçün çox tez-tez işinə ara verdiyinə baxmayaraq, sözlər Martinin qələmindən ardı arası kəsilmədən axıb tökülürdü. O, bəzən bu fasilələr zamanı yazdığı fəsli dönə-dönə oxuyur, özünə təsəlli verərək düşünürdü ki, böyük yaradıcılıq işindən ayrılsa da, əvəzində bu müddətdə yazmaq qaydalarını mənimsəyir, həm də öz fikirlərini ifadə və izah etməyi öyrənir. O, şər qarşana qədər yazır, sonra kitabxanaya gedir və axşam saat 10-a kimi, yəni kitabxana bağlanana kimi həftəlik və aylıq jurnalları töküb araşdırırdı. Onun bu həftə üçün tutduğu proqram belə idi. O, hər gün 3000 söz yazır və hər axşam kitabxanaya gedib jurnalları varaqlayır, naşirlərə hansı şeirlərin, povestlərin, hekayələrin xoş gəldiyini aydınlaşdırmağa çalışırdı. Bir şeyə şübhə yoxdur. O, saysız-hesabsız yazıçıların yazdıqlarının hamısını yazmağa qadirdi. Hətta daha irəli gedib deyirdi, mənə vaxt verin, onda elə şeylər yazım ki, siz ömrünüzdə onları yaza bilməmsiniz və bilməyəcəksiniz. Qanararlar haqqında kitab bülletenindəki məqaləni oxuyanda ürəyi açıldı. Həmin məqalədə deyilirdi ki, Kipling hər sözə $1 alır. Yeni başlayan yazıçılara isə bu, Martini xüsusilə maraqlandırırdı.
Birinci dərəcəli jurnalda hər sözə görə azı 2 sent verirlər. Şübhəsiz ki, gəncliyin yol yoldaşı birinci dərəcəli jurnaldır və beləliklə də gündə yazdığı hər 3000 sözə görə 60 dollar almalı idi. Bu isə dənizdə qalan matrosun 2 aylıq qazancıdır. O, cümə günü axşam povestini yazıb qurtardı. Povestdə düz 21000 söz var idi. Hər sözə 2 sent hesabından belə götürsən, Martin gərək 420 dollar alaydı. Bir həftə davam edən işə görə heç də pis qazanç deyildi. Hələ ömründə onun əlinə birdən bu qədər pul gəlməmişdi. O, hətta bu qədər pulu nəyə və necə xərcləmək mümkün olduğunu da başa düşə bilmirdi. Axı, bu çox gəlirli sənətdir. Gözəl günlər keçirmək üçün tükənməz bir mənbədir. O, geyinib keçinməyə, bir çox qəzet və jurnallara abunə yazılmağa, İndi dalınca hər dəfə tələsi kitabxanaya getməli olduğu bütün lazımlı məlumat kitablarını almağa qərar verdi. Lakin buna baxmayaraq, 420 dollardan yenə də çoxlu pul artıq qalırdı və o, nəhayət, Hertruda üçün xidmətçi tutmaq və Meryenə velosiped almaq qərarına gəlməyincə, qalan məbləğdən necə istifadə etmək məsələsi üzərində baş sındırdı. Martin qalın əl yazmasını gəncliyin yol yoldaşı redaksiyasına yolladı və cümə ertəsi axşam İnci Ovu haqqında o çirkin planını ətraflı surətdə götür-qoy etdikdən sonra Rufgilə getdi. O, qabaqca telefonla Rufa zəng çaldı və qızın özü onun qabağına çıxdı. Elə həmin dəqiqə Martinin aşıladığı tanış qüvvə və sağlamlıq duyğuları qızı çulğadı. Adama elə gəlirdi ki, bu qüvvə qıza da sirayət edir. Qızğın dalğa onun damarlarına yayılır və həyəcandan onu tir-tir əsməyə məcbur edir. O, qızın əlinə toxunanda və mavi gözlərinin içinə baxanda pörtüb pul-pul oldu. Lakin Ruf bunu sezmədi. Çünki Martin 8 ay günün altında qalmış, üzü yanıb qapqara qaralmışdı. Lakin yaxalığın oğlanın boynunda sürtüb açdığı zolağı gün qarası da gizlədə bilməmişdi. Odur ki, Ruf bunu görən kimi təbəssümünü zorla saxladı. Lakin Ruf Martinin kostyumuna baxanda daha gülümsəməyə həvəsi də qalmadı. Bu dəfə şalvar Laponun əyninə idi. Onu yamanca tuturdu. Bu, Martinin sifarişi ilə tikilmiş ilk kostyumu idi. Martin isə bu kostyumda daha boylu buxunlu və zərif görünürdü. Bundan əlavə, oğlanın əlində kepka əvəzinə yumşaq bir şlyapa vardı. Qız dərhal oğlana buyurdu ki, şlyapanı başına qoysun, görək onu necə tutur və onun xarici görüşünü təriflədi. Ruf heç bir zaman belə bəxtiyar olmamışdı. Martindəki bu dəyişiklik onun işidir və bununla qürurlanaraq gələcəkdə də ona necə istiqamət verəcəyini indidən xəyalında gəzdirirdi. Lakin Rufu ən mühüm görünən bir şey, Martinin danışığında baş vermiş dəyişiklik xüsusilə sevindirirdi. O, indi nəinki daha dürüst, həm də çox sərbəst danışırdı. Onun söz ehtiyatı da xeyli zənginləşmişdi. Doğrudur, hissiyata qapıldığı zamanlar özünü unudub yenə də məhəlli, şit sözlər işlətməyə başlayır və söz sonluqlarını yeyirdi. O, bəzən təzəcə öyrəndiyi sözü tələffüz etmək istərkən dili dolaşırdı, tutulurdu. Lakin məsələ yalnız ifadələrin dürüstlüyündə deyildi. Onun danışığı getdikcə səlisləşir, o məzəli, ağıllı sözlər işlədirdi. Bunlar da Rufu son dərəcə sevindirirdi. Onun təbii yumoru özünü biruzə verirdi ki, buna görə də yoldaşları onu həmişə sevirdilər. Lakin Martin əvvəllər lazımı qədər münasib söz bilmədiyindən qızın yanında özünün məzəli danışma qabiliyyətini göstərə bilməzdi. Amma indi o yavaş-yavaş alışmışdı və daha qızın yanında özünü yad bir adam kimi hiss etmirdi. Ancaq yenə də həddindən artıq ehtiyatlı tərpənir. Məzəli, sərbəst bir tərzdə söhbət aparmağı yenə də Rufun ixtiyarına buraxırdı. Doğrudur, ondan geri qalmamağa çalışırdısa da, bir dəfə də olsun sözə başlamaq təşəbbüsünü öz üzərinə götürməmişdi. O, qıza yazmağa başladığından danışdı. Öz planını qazanmaq və oxumağı davam etdirmək üçün yazmaq istədiyini izah etdi. Lakin onun ümidi qırıldı. Ruf bu plana şübhə ilə yanaşdı, dodaq büzdü. Qız açıqdan-açığa ona, bilirsizmi, hər cür başqa sənət kimi ədəbiyyat da sənətdir, dedi. Mən əlbəttə mütəxəssis deyiləm, mən ancaq hamıya məlum olan həqiqətləri deyirəm.
Qabaqca 3 il, bəlkə də lap elə 5 il oxuyub öyrənmədən axı dəmirçi də olmaq olmaz. Lakin yazıçılar dəmirçilərdən daha yaxşı qazanırlar. Və yəqin ki, buna görə də bir çoxları yazıçı olmaq istərdilər və hətta qələmlərini də sınayırlar. Martin, axı siz nə üçün bu fikirdəsiz ki, məndə ədəbi istedad yoxdur, deyə soruşdu. Fikrini belə yaxşı ifadə edə bildiyinə görə ürəyində sevindi. Onun xəyalı isə dərhal işə düşdü. Qonaq otağında gedən bu söhbəti sanki kənardan gördü. Bununla yanaşı, gözləri önündə əvvəlki həyatından yüzlərcə qaba və iyrənc lövhə canlandı. Lakin bütün bu qarmaqarışıq, rəngarəng həyat lövhələri onun düşüncələrinin cərəyanını pozmadan, söhbətin sürətini azaltmadan bir an içində gəlib Martinin gözləri önündən keçdi. Martin öz təxəyyülünün ekranında bu gözəl, nazlı qızı və özünü bütün yar-yaraşıqlı mədəniyyət və yaxşı tərbiyəyə dəlalət edən, rahat bir otaqda, kitablar və tablolar arasında oturub, ürəyi yatan qəşəng bir ingilis dilində söhbət edən gördü. Gözü oxşayan, aydın şəfəqlərlə işıqlandırılan bu səhnə elə bil ki, ekranın ortasını tuturdu. Ətrafda, ekranın kənarlarında isə tamamilə başqa səhnələr gözə görünür və gözdən itirdi. O da bir tamaşaçı kimi bu səhnələr içərisindən seçib istədiyinə baxa bilərdi. Qırmızıya çalan parlaq işıq şüaları ilə aydın olmayan, alatoran duman içərisindən üzə çıxarılan bu səhnələr onun gözləri qarşısında bir-birini əvəz edirdi. O, meyxanada tünd viski içən kabboyları görür, ətrafda gedən söyüş dolu köbut danışıqları eşidirdi. Martin özü də buradadır. Piştaxtanın qabağında dayanıb, ən qatı mey düşkünlərindən və qalmaqalçılardan bir qətrə də geri qalmadan içir, söyür-söyür ya da hisli nev çırağının işığında onlarla birlikdə stolun dalında oturaraq kart paylayır və pul yerinə işlədilən fişqaları cingillədir, sonra da özünü Susquehanna'nın çəni üstündə kürən Liverpoollu ilə tutaşma başlamazdan əvvəl qurşağa kimi çılpaq, yumruqları düyünlənmiş halda görür. Daha sonra tutqun bir səhər çağı, qıyam qalxan zaman John Rogers'in qana bulaşmış göyərtəsi, qıvrıla-qıvrıla can verən, ölümlə çəkişən baş köməkçi, əlində tapanca tüstülənən kapitan, ətrafda isə lənət yağdıran, qəzəbdən üzləri eybəcər hala düşmüş dəstə-dəstə matroslar onun gözünə göründü. Sonra o, bu mənzərələrdən gözünü çəkib, yenə parlaq şəfəqlərlə işıqlandırılan əsas qovğalardan uzaq mənzərəyə qayıtdı. Yenə ruhu kitablar və tablolar arasında özü ilə söhbət edən gördü. Böyük rayalı gördü. Bir az sonra ruh ona bu rayalda havalar çalacaqdı. Özünün dürüst qurulmuş və tələffüz edilmiş bu cümləsini eşitdi. Axı siz nə üçün bu fikirdəsiz ki, məndə ədəbi istedad yoxdur? Qız gülə-gülə etiraz edib dedi, hətta adamın dəmirçiliyə qabiliyyəti olsa belə, məgər bu kifayətdimi? Mən heç bir vaxt eşitməmişəm ki, əvvəlcə təlim almadan, şəhid olmadan bir kəs dəmirçi olsun. O, yaxşı, siz mənə nə məsləhət görürsünüz, deyə soruşdu. Lakin bir şeyi yadda saxlayın ki, yaza biləcəyimi doğrudan da duyuram. Bunu izah etmək çətindir, lakin bu belədir. Buna cavab olaraq qız dedi, yazıçı olacaqsınız, olmayacaqsınız, bunun fərqi yoxdur. Lakin siz hökmən oxumalısınız. Hansı sənəti seçirsinizsə seçin, sizə təhsil lazımdır. Həm də bu təhsil təsadüfi deyil, müntəzəm olmalıdır. Siz gərək məktəbə gedəsiniz. Hə, deyə Martin sözə başladı. Lakin qız onun sözünü kəsib dedi. Onda da yazıçılığı davam etdirə bilərsiniz. O, köbut cavab verərək, İstər-istəməz davam etdirməli olacağam, deyirdi. Axı nə üçün? Qız Martinə demək olar ki, narazı halda baxdı. Oğlanın inad etməsi, dediyi sözün üstündə durması onun xoşuna gəlmirdi. Çünki bunsuz oxumaq da mümkün olmayacaqdı. Axı mən yeməliyəm, kitab almalıyam, giyinməliyəm. Qız gülə-gülə, mən həmişə bunu yaddan çıxarıram, dedi. Anadan hazır gəlirlə birlikdə də olsaydınız, nə yaxşı olardı? O, cavab verib deyirdi, sağlam olmağı, xəyallar bəsləməyi daha üstün tuturam, gəlir isə olacaqdı. Mən xatirinə, başqa bir şey xatirinə az qalmışdı desin ki, sizin xatirinizə min cür əməllərdən çıxardım.
Qız zarafata salıb dəhşətə gəldiyini göstərərək bərkdən dedi. Əməllərdən çıxardım deməyin, bu çox kobud sözdür. Martin çaşıb qaldı, pərt oldu. O, siz haqlısınız, dedi. Zəhmət olmasa, həmişə mənim səhvimi düzəldin. Ruf tərəddüd edərək, mən məmnuniyyətlə, deyə cavab verirdi. Sizdə yaxşı cəhətlər çoxdur və mən istərdim ki, bütün bunların hamısı daha yaxşı olsun. Martin qızın əlində yenə də dərhal gil palçığa çevrildi və Rufun ondan istədiyi şeyi yapmasını ehtirasla arzuladı. Ruf isə eyni ehtirasla ondan təsəvvüründə ideal hesab etdiyi timsal əsasında bir kişi yaratmaq istəyirdi. Qız ona orta məktəbə qəbul imtahanlarının bazar ertəsi başlanacağını dedikdə, Martin elə o saat bildirdi ki, imtahan verməyə gedəcəkdi. Bundan sonra qız Rayalın dalına keçdi. Uzun zaman onun üçün çalıb oxudu. O isə möhtəris gözləri ilə qıza baxır, ondan vəcdə gəlir və heyrət edirdi ki, nə üçün yüzlərlə pərəstişkar Rufun başına dolanmır, özü kimi onu dinləmir, özü kimi onun həsrətini çəkmir.